Belə soyuq olar, ə? Belə soyuq olar. Ay, tək davay Allah, öldü çöldü. İşləmək lazım, işləmək. Deməli, Dövlət Qasqınlar Komitəsinin sədri Rövşən müəllim, bizim azaq qalmış. Vəziyyətlə bağlı məlumat verir. Məruzə ilə maskanla qoyun bura, bu mənim maskandır. Bunun yoxdur. İndi 30 qəhv verir. Qafaya burada dursun şimdi. Ya Allah, deməli hal-hazırda yataqxanalarda yaşayan məcburi köçkünlərin əksəriyyəti yaddan çıxıb. Yəni biz yoxdur. Dənə biz yataqxanada yaşayıb, biz məcburi köçkün olmamışıq. Biz hələ bilmirik ki. Hə, deməli, Mənzil Smart Deputat Dövlət Qasqınlar Komitəsi Mənzil Smart Departamenti bütün oranın demişəm axı, güclü mütəxəssisdir. Hə, bunlar nağarımlar. Vaqif müəllim, hörmətli Vaqif Həsənoğlu, yəni Ağdamın icra başçısı. Hə, qəşəb bunlar indi hal-hazırda dönüşlə bağlı sorğu keçirirlər. Hal-hazırda davam edir. Mən çatdıra bilmirəm, mən sadəcə olaraq qapını döyürəm, qapını açırlar. Hə, qapını açırlar, deyirəm salam bölük, deyir salam bölük. Deyirəm bizə tapşırıq verilibdir. Maaş aldıq mənə, maaşa da... Buran müəllim, sizlə də xahiş edirəm, mətbuat xidmətindən. Sizə xahiş edirəm, bu qrupa yolluyursunuz ki, bütün bizim dəyi gücümüz yoxdur, hə? Deyirlər ki, yaşa fonduna pul keçirin. Şəkilin də sıxınır eləyin, sıxınır. Atın ki, bilək ki, köçsün. Və qardaş, elə Məclis Departamentində elə bu boyda milyonlarla pullar uçub gedibdir. Elə ona qaytarıb qoymaq lazımdır yaşa fonduna. Nə bu cəmiyyətin 300 manatı maaşla niyə girirsiniz? Bilirsiniz nə qədər puldur? İndi görün, haydi bu. Rövşən mənim, sənə xahiş edirəm, artıq dərizdə sənə başıma dönüm, bizə bir kömək eləyirəm, Allah haqqı dəli olmuşam. Deməli, Mənzil Smart Departamenti soğuk keçir, hal-hazırda da davam edir. Şef rəhbərləri, Vaqif Həsənovun qəşət dayda sistemi, hər qədər klan işləyir, yonalar. O bunu bütün qurumlarda görsünlər, sistemi deyiləm sizə, bu da elə belə sistemdir, bu da başqa bir şeydir, köçürülməli. Deməli, qapını döyürlər, salam bölük, qapını açdı, bayram gedir, bizim yataqxanada yaşayanlara aidiyyəti yoxdur. Dövlət Qasqınlar Komitəsi bizim üçün döyür, biləsiniz. İnşallah təzə sistem yarır. Qarabağda icra başçı söz gözüz yoxdur. Nümayəndəlik. Cənab Prezident Ali Bəş Komandan, inşallah İlham Əliyev, inşallah sərəncam verirdi. Yaxınlarda, yəni fərman verir, sərəncam, fərman, əmir, Allah var edəcək, qızıl əllərlə, qızıl qələmlə. Çəkilib Qarabağda qubernatorluq deyəndə belə nümayəndəli olacaq. Prezidentin şəxsi, yəni prezidentin nümayəndəsi. Daha Al-Aliyevdir, Vaqif Həsənovdur, Ramiz müəllimdir, Həsənov. Ondan sonra Sumqayıtda yerləşən Qubadlı rayonunun, Sumqayıt şəhərinin Qubadlı rayonunun orada yerləşən icra hakimiyyətinin başçısıdır. Qutar deyə bunlardır, canımız qutar. İndi qalmışıb Qasqqomun Mənzil Smart Departamentinin işində. Nə var bu? Deməli, son, birinci art. Yəni Hacıyev bayram lazım olur. İki, yaşadığı bina, yəni qobu, nə bir müşü, yəni müasirdə bunların verdiyi evlər. Bunlar bölüb veriblər, hep bizi yaddan çıxardırlar. Biz gedirik vətənə, görəkdən vətənə nə tərdən işin, hep belə dönsək çətin yer çıxarıq oraya. Hacıyev bayram lazım olur. Bina, beşinci bina, mənzil. Məsəl üçün Rövşən müəllimin imzasına mənzil verilib, məsəl üçün 50 bin. Şəxsiyyət vəsiqəsi yox ha, fin. Hatta fin var, onun üçün hamı böcəyi bilir. Bir də şəxsiyyətin seriyası, yəni yuxarıdakı şəxsiyyət vəsiqəsi. Gedir, yəni Qarabağa dönürsən, o sualdır, bir də dönmürsən, o sualdır. Və bir də imza, şəxsiyyətin imzası. İndi burada sual çıxır. Qardaş, mənə Hacıyev bayram, qapımı döydün, açdım 31-ci mənzil. Mənə sual verirsən ki, finini ver, verdim finini. Fin nə bilirsən, nədən ötərdir? Fin... Bu saxtakarlığınız oldu, onu bağlamaq, siz bağlayamayacaq. İndi nədir? Gedirsən vətənə, Qarabağ. Bir-bir baxıram, sonra bir baxıram, deyirəm ki, hə. O da qayda deyir ki, yazı bura, hə. İmzanı çək, çək. Ha, qardaş, bura niyə yazmırsınız ki, hansı rayonundan məcburi köçkündə və hansı kənddəndir? Füzuli rayonunun Qosəməhdi kəndindən Hacıyev bayram, məsəl üçün. Ağdamın filan kəndindən, filan kəs o filan kəs ailəsində dönür, filan rayonun filan kəndindən, Qarabağ. Niyə yoxdur? Şamaxılı məsəl üçün, mən Şamaxılı üçün qapıdır. Gedirsən Qarabağ, deyirəm, bəli, niyə getmirəm? Bir-bir dənə ev burada vermişəm, biri də gedib orada alaram. Sənə qeydiyyat nə varsa mı olur? Qardaş, yox, deyər Rövşən müəllim, xahiş edirəm. Bu mənzil sınan departamentisi, abi, Əhmədova, bırax başını geçsin, onu ver bizə. Onu ver bizə, onu ver bizə, narahat olma, siz tərəfə gəlməyəcək. Deyir, bizə aparaq onu qəşəcəyə dövlətin qanunları, qanun nədir, dövlət nədir, Azərbaycan Respublikasını, mənzil sınan
qanunları, ondan sonra qaşqınların qanunları, nizam-nəmələ, nazirlər kabineti, ona başlasalar, narahat olma. Qılçasına da iki dənə belə, iki dənə sıfıracaq. Bir dənə deyəcəyik, xaç edəcəyik dövlətin məhkəməsinə, hakimiyyətdə, hökumətdəki iki dənə sıfırsına ki, o oturduğu evdən keçənə çıxmasın. Və bir də gətsin, yaşat fonduna bizim pulumuz var, Alişimlər. Və bu SMS nə qədər yolluyurlar, qrupda yolluyurlar ki, yaşata pul ötür, na, sıqqınlar eləyin atın. Bizim pulumuz yoxdur, mənim yoxdur, qobcilə bilmirəm. Mən deyirəm ki, Məclis İstimad Departamentin milyonlar Fatih Fəsənovun bir əsk. Gəlsin və dövlət qasımına qonunları mənim ismar departamentdir. Aparaq, o deyir ki, departamentləri işindirəm. Departamentləri işindirəm. Deyirik, gət, deyək edə bura görsündür. Gətirəcəm, Səbu Əhməd orada yola salandan sonra yeni kimi gətirəsiniz ora. Bir də xaric edirəm. Cənab sədir, sizdən artıq dərəcəni xaric edirəm. Qarabağları dəqiq tanımırsınız. Cənab prezidentimizə, Ali Başkomanda, hökumətə, prezident aparatına, Qarabağı və cənab prezidentin siyasi kursun bilən insanları nümayəndə kimi təklif verir. Bax, Əzənovdur, gördünlər əvvəl. O birisidir, bunlarla qutaraq təzə qadır dövlətçiliyi olanı. Bilsə nədə, mənim yaxın adamımdır. Harada nə atasın? Harada nədən olsun? Əzəvəcəm, Bakıda bunun mərkəzləsin, burada nə? Bakıda, Rəyəmiz, Bakıda. Nə tələ eləyə, sən qarabağa gitsən. Mənim babamın xalasının dayısı oğlu əslən fon. Hə, davaya gətir onu, davaya, hə, getdi. Deyil adamları təkib elə bil. Sənə prezidentimiz də bu işlər görür. Özün gözəl bilirsən axı. Özün gözəl bilirsən. Cəmaatın adı, familiyası yazılır, hamısı yazılır, hansı rayonlandır, haradan məcburi köşkün gəlib, haradan köçübdü, haradan nətdə gəlib mənzili o yoxdur. Nə tələ eləyə, kümə deyək dərdimizi. Baş edirəm. Qaskın.com, ictimai nəzarət, iş başındadır. İşləyirik, ştayn, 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 orada qəşəb bilirlər ştaynlədir. Demirsin, işləyir, bizə ştayn edirik. Öpürəm, qadan arvincim, aha. Bilirsən, nətər o, həyatdır, nə? O qədər adamı dəli fason edirsiniz, hədəfimizə gəlir sizətlərə. Mən istəmirəm də sizlə qabaq-qabağa gəlir. Çünki asaqqal demiş ya sizə, sən bizə eləm, sizə asaqqalı. Bunlar başı bırak geçsinlər, nə? Sağ ol, özündən müqayət ol. Bir 3-4 saatdan sonra qəşəb məlumat verəsəm.